və müəyyən irəliləyişlər var. Xeyli kəndlər, qəsəbələr işğaldan azad edilib, müxtəlif istiqamətlərdə Ukrayna ordusu irəliləyir. Amma çətin gedir, çünki Ukraynanın qərbdən gözlədiyi, istədiyi silahların hələ tam miqyasda gəlib çıxmayıb. Xüsusən də hərbi aviasiya sahəsində, havadan müdafiə sahəsində, artilleriya sahəsində Rusiyanın müəyyən üstünlükləri var ki, bu Ukrayna üçün ciddi problemlər yaradır. Ancaq bütövlükdə əks hücum əməliyyatı başlayıbdır və kifayət qədər uğurla gedir və mən hesab edirəm ki, bu artan uğurla davam edəcək. Çünki müəyyən müdafiə xətləri var ki, Rusiyanın Ukrayna tərəfi o müdafiə xətlərini yarıb keçə bilsə, artıq xeyli böyük bir boşluq yaranacaq, irəliləmək üçün imkanlar yaranacaq. Mən bu sualı sizə də vermək istəyirəm, İsa bəy. Çox mənim üçün maraqlıdır. Məsələn, bir çox fərziyyələr var ortada ki, məsələn, bu müharibə əgər bu qədər uzun davam edərsə, bu zaman dağıntısız, sakit ya Zelenskinin, ya da Putinin aradan çıxarılması məsələsi var. Hər hansı bir yollarla. O suiqəst ola bilər, o başqa variantlar da ola bilər ki, məsələn, xalq istəmir, adam getməlidir hakimiyyətdən. Ümumiyyətlə, bu versiyalar mümkündür mü indiki durumda? Putinlə bağlı mümkündür. Yeltsin, Zelenski ilə bağlı mən mümkün hesab eləmirəm. Zelenski bütün dünyanın dəstəyini alıb faktiki surətdə və öz xalqında dəstəyini alıbdır. Ukrayna daxilində heç bir şəkildə fərqli bir mövqe qoyan siyasi qüvvə yoxdur, ictimai qüvvə yoxdur, cəmiyyət tam şəkildə öz torpaqlarını işğaldan azad eləmək əhval rüyasındadır və Zelenski ilə onların mövqeyi üstə düşür. Zelenskiyə qarşı təxribatlar, onu aradan qaldırmaq cəhətləri müharibənin ilk vaxtlarında, həftələrində oldu. Bir neçə dəfə Rusiyanın xüsusi xidmət orqanlarının hissələri, qrupları Kiyevə qədər gələrək Zelenskiyə qarşı sui-qəsd təşkilləməyə cəhd göstərmişlər, onların hamısının qarşısı alınmışdı. Və indi artıq düşünürəm ki, elə imkanları Rusiyanın yox dərəcəsindədir. Ancaq Rusiyada fərqlidir vəziyyət. Rusiyada cəmiyyətdə də narazılıq var Putinlə, elitanın özündə, hakimiyyət dairələrində də ciddi narazılıq var və o Putinə qarşı hər hansı bir addımlar olması ehtimalı Ukraynaya nisbətən qat-qat daha ciddidir. Bir maraqlı da məqam var. Deməli, bu gün nəzərimdən qaçmadı. Deməli, dünən yoxsa iki gün əvvəl, deməli, Amerikanın indiki prezidenti Biden öz telefon nömrəsini paylaşmışdı Twitter hesabında. Deyir, demokrasiya bu olsun gərək, belə deyək. Birbaşa, yəni onun özü ilə və yaxud da köməkçisi ilə əlaqə saxlamaq imkanı yaratmışdı xalqı ilə bağlı. Çox maraqlı məqamdır. Çünki biz belə şeyləri ancaq necə deyərlər, belə yuxularda görə bilərik. Trump-la da bağlı bugün səhər mən belə bir məlumat eşitdim ki, məxfi deməli, sayıla biləcək dövlət üçün sənədlərin açıqlanmasında hələ ehtimal olunur, amma qəbi də olsa həbs olunması kimi bir məsələ ortaya qoyulurdu və çox maraqlı gəldi. Yəni, ümumiyyətlə, Amerikada demokrasiya bu cür mü inkişaf eləyir, ya, bu cür mü özünü qoruyub saxlayır ki, məsələn, keçmiş prezident artıq hər hansı bir əməllərinə görə məhkəmə qarşısına çıxarıla bilər və yaxud da Bidenin özünə gələndə birbaşa insanlarla əlaqə saxlamaq istəyini özü təzahür eləyir, özü irəli sürür. Trump-la bağlı məsələ nadir bir hadisədir. Mən bilən Amerika Birləşmiş Ştatlarının tarixində ilk dəfədir ki, keçmiş prezident də olsa, prezident məhkəməyə çağırılır və həbs olunması reallığı var və müəyyən qərarlar onun haqqında qəbul edilməyə başlanır. Və bu Trump-ın avanturist xarakteri ilə, məsuliyyətsiz davranışları ilə bağlı bir məsələdir. Bu adam niyə dövlət sənədlərini dəstə-dəstə gətirib öz evində saxlayırmış ki? Öz evində saxlayır. Öz evində, evinin müxtəlif hissələrində təfərrüatı var o söhbətlərin. Yəni, bu tam bir məsuliyyətsiz və avanturist bir davranışdır və təbii ki, Amerika cəmiyyətdə bunu qəbul eləmək istəmir. Yəni, orada prezidentləri həbs eləmək və s. elə tez-tez rast gəlinən bir hadisə deyil. Ən ciddi orada hadisə Nixona qarşı olubdur. 1973-cü ildə səhv edəmirəm, sonra qarşı impeachment həyata keçirilib, o da istəvə verməyə məcbur olubdur. Bidenin nömrə verməsi isə maraqlı addımdır, amma sadəcə olaraq 300 milyonluq əhalidən
Çok az bir isim ona zəng eləməyə başlasa, o telefona neçə adam zəng eləyə biləcək ki, yəni. Çox maraqlı. Mən ona görə dedim ki, ola bilsin ki, köməkçiləri olacaq. Amma yəni həm də ki, axı Amerika Birləşmiş Ştatları o qədər vətəndaşlarına azadlıq verən bir ölkədir ki, o ölkənin insanları problemlərini yerli səviyyədə həll etməyə adət eləyiblər. Özləri həll etməyə adət eləyiblər. Və o məşhur söhbətdir ki, Amerikanın bir çox kiçik kəndlərində, qəsəbələrində insanlardan soruşanda ki, sizin ölkənizin prezidenti kimdir? Onlar bilmirlər, maraqlanmırlar. Onları maraqlandırır ki, öz kəndlərində, şəhərlərində mer kimdir, şerif kimdir, polis rəisi filan. Bu məsələlər onları maraqlandırır. Ancaq ölkənin başında kim yanıb, onları heç maraqlandırmır. Və maraqlı eksperimentdir bunu. Mən baxaram, görüm o telefona zəng eləyənlər olubmu, kimlər zəng eləyib və nə istəyiblər. Və siz çox maraqlı məqama toxundunuz. Məsələn, həqiqətən də bir dövlətdə əgər qanunlar işləyirsə, heç ehtiyac yoxdur ki, məsələn, prezidenti axtarasan, müraciət eləyəsən. Amma bizdə əksinədir. Bizdə hamı prezidentə müraciət eləyir, hamı prezidentin qapısına gedir, hamı əlinə şüar alır, hamı çığırır, hamı səsin çatmasını istəyir insanlara. Elə gəlir ki, kim daha bərk çığırarsa, bağırarsa, səs salarsa, onu eşidərlər. Amma heç kəs eşitmir. Maraqlıdır ki, məsələn, bizdə bir çox hadisələr var ki, məhkəmələrin o gedişi ilə bağlı və yaxud da hüquq mühafizə orqanlarının fəaliyyəti ilə bağlı, icra hakimiyyətinin fəaliyyəti ilə bağlı, hətta bələdiyyələrin, məsələn, xəstəxanaların, rayonlarda fəaliyyət göstərən xəstəxanaların baş həkimlərinin fəaliyyəti ilə bağlı. Bir müəllimin söhbəti gəzdi bu yaxınlarda, hətta onunla bağlı insanların böyük bir narazılığı var. Və necə deyərlər, yuxarıdan deyil, amma aşağıdan islahatlara başlamağa çalışırlar, bir müəllimi işdən çıxardırlar, bundan da deyirlər, islahat baş verdi. Tərtər məsələsində, məsələn, biz onun şahidi olduq ki, insanlar bar-bar bağırırlar ki, biz gözümüzlə görmüşük ki, Xanlar Vəliyevin burada Hikmət Həsənovdur deyəsən, Hikmət Həsənovun burada əli var, şəfayət əli var, filankəsin əli var, filankəsin. Yəni, insanlar bir-bir ad çəkirlər. Bütün bunlara baxmayaraq, cəmiyyət olaraq, necə deyərlər, bir toplum şəklində etirazını bildirirlər, amma onları dinləyən yoxdur. Məsələn, ən azından bir, necə deyərlər, insanları razı salacaq bir addım atmaq olar da, yəni bu məsələnin içərisində əgər kiminsə həqiqətən də cinayəti varsa, bununla bağlı istintaq araşdırması aparmaq olar. Amma indiyənə qədər tərtər məsələsində istintaq işi aparılan zaman içəri, necə deyərlər, adları yazılan, həbs olunan adamların demək olar ki, onları icraçıdırlar, əmr verənlər deyil. Yəni, Azərbaycanda təəssüf ki, avtoritar bir hakimiyyət formalaşıb və bütün hakimiyyət faktiki bir şəxsin əlindədir. Bütün qərarları bir şəxs qəbul edir. Və ona görə də üstəlik də ki, məmurlar da hamısı, ən yüksək vəzifə tutan məmurlar da hətta müstəqil qərar verməyə çəkinirlər. Birdən birinci şəxsin xoşuna gəlməz. Birdən birinci şəxs deyər ki, sən niyə belə qərar qəbul eləmirsən? Ona görə də məmurlar fərqli qərar qəbul etməkdən çəkinirlər. Ənənəvi qərarlar, insanları tutmaq, həbs eləmək, incitmək, mülkiyyətin əlindən almaq, çətinə salmaq, bu olar. Burada narazılıq yoxdur. Ancaq insanların həyatını asanlaşdıran, günahsız insanları həbsdən azad eləmək və s. kimi məsələlərlə bağlı birincidən icazə almalılar. Ona görə də elə addımlar atmırlar. Və bütün insanlar da bilirlər ki, qərarlar bir nəfərin səviyyəsində qəbul edilir. Ona görə də insanlar ən adi məişət məsələlərindən tutmuş, məhkəmə məsələlərinə qədər, hüquq məsələlərinə qədər, biznes məsələlərinə qədər, bütün məsələlərdə birinci şəxsə müraciət edirlər, birinci şəxsin qərarını gözləyirlər və belə qeyri, əslində qalsa, qeyri-məqbul bir vəziyyət yaranır, biabırçı bir vəziyyət yaranır. Mən bugünlərdə dedim, mayın axırlarında İlham Əliyev Laçında çıxış edərkən maraqlı bir tez işlətdi ki, Qarabağdakılar özlərini yaxşı aparsınlar, onlara amnistiya vermək barədə düşünə bilər. Yəni, yenə deyirəm, bu siyasi baxımdan normal bir addımdır. Yəni, amnistiya vermək ki, normallaşma mümkün olsun, sülh əldə eləmək mümkün olsun, Qarabağdakı ermənilərin
Azərbaycan cəmiyyətinin inteqrasiyası mümkün olsun, qansız, qadasız bu məsələlər həll olunsun, müharibəsiz, hərbi əməliyyatsız. Bu baxımdan bu başa düşülən bir məsələdir. Amma məsələn başqa cəhəti var. Qarabağın separatçı rejimi cinayətkar bir rejimdir. Və bu rejim saysız-hesabsız cinayətlər işlədibdir. Bu rejimin başına dayananlar Xocalı faciəsini törədiblər. Minlərlə insanlar olsa qətl ediblər, etiraf ediblər. Qətl ediblər, işgəncələr veriblər, oğurluyublar. Dəhşətli hadisələr baş verib, çox hadisələrin çox hissəsini yaşayıb. Hələ biz bilmirik, hələ araşdırırıq. Nə qədər insanların taleyi bəlli deyil, hardadılar. Yaxşı, sən Xocalı qatillərinə amnistiyanı mümkün sayırsansa, bəs bugün Azərbaycanda həbs olunan adamlara niyə amnistiya verilmir? Çox maraqlı. Əff verilmir. Və heç bir cinayət törətməyən adamlar. Yəni, hələ cinayət törədən olsun. Mən dünən dedim o, Elçin Əmraslanov və digərləri var. 30 il əvvəl bir qətl hadisəsində qətl hadisəsində iştirak ediblər. Gənc olublar. Təbii surətdə qanun qarşısında cavab verməlidirlər. Çünki bunlar 30 ildir həbsdədirlər. 30 ildir. 30 ildən keçir. Valla, mən o Elçinin anası ilə tanışıydım, o qadın görmədi yəni. Sən indi Xocalı qatillərini amnistiya verirsən, ancaq Elçin Əmraslanov və digərlərini ömürlük həbsə saxlamaqda israrlısan. Bu hələ cinayətkarlardırlar, cinayət etmiş şəxslərdir. Amma cinayət etməmiş, heç bir günah olmayan insanları, yəni Əvəz Zeynallı olsun, Əczami Salayev olsun, başqa şəxslər olsunlar. Bunları nə vaxt İlham bıraxacaq? İlham Aslanoğlu da, Elin Şükürov da, bəli, hələ bir neçə var ki, məsələn, mən hər dəfə deyirəm onu, Polad Aslanov da və çox adamlar var. Gəncləri sosial şəbəkələrdə bir öz fikrin yazan adamları həbs eləyib. Təsəvvür, bəyənim düyməsini basan adamlar. Həbs eləyib bəzilərinə 30 sutqa başqa cəzalar verirsən, bəzilərini daha artıq cinayət işini qaldırıb uzun müddət həbs atırsan. Bunları nə edək? Yəni, bir qədər əvvəl biz danışdıq ki, məsələnin həlli, Qarabağda məsələnin həlli, Qarabağdakı ermənilərə müəyyən hüquqların verilməsi analoji olaraq Qərbi Azərbaycanlıların da Ermənistana qayıdıb həmin hüquqlara sahib olmasına nail olmaqdır. Ancaq məsələ bu iki kateqoriya insanla bitmir. Sən Qarabağdakı ermənilərə müəyyən hüquqlar verəcəksənsə, bəs Azərbaycanda milyonların insanların hüquqlarını nə cür həlləmək fikrindəsən? Nə vaxt onların hüquqları bərqərar olacaq? Nə vaxt onların toxunulmazlığı, imtiyazları veriləcək? Yəni, bu məsələlər hamısı bir-birinə bağlıdır və bu məsələlərin həlli Azərbaycanın taleyinə bağlı məsələlərdir. Azərbaycan biz azad bir ölkə kimi inkişafını istəyiriksə, problemlərin həllini istəyiriksə, xalqımızın xoşbəxt, rahat, ləyaqətli yaşamasını istəyiriksə, bu problemlər hamısı həll olunmalıdır.